Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində, mərkəz istiləndə. 3 nömrəli orta məktəbin yaxınlığında yerləşən, Alim MTK-nın binasında yerləşən, 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşən mənzilimiz, dəyərli izləyicilər. Hal-hazırda gördüyünüz kimi biz mənzilimizin dəhlizində çəkilişə başlamışıq. Ümumi sahəsi 71,4 kvadratdır. Radını 2 otaqlı bir mənzildir, dəyərli izləyicilər. Gördüyünüz kimi təmirində keyfiyyətli işlər görülüb, adismandan tavanda figurlar yığılıb. Bura sağımızın qoşarısıdır, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi mənzildə istiq sistemi kombidir. Sağımızın qoşarısının döşəməsi istiq poldur, dəyərli izləyicilər. Belə bir sağımızın qoşarısı var. Mənzilimizin təmiri yalnız aboylardır. Dəyişilməlidir. Belə bir mətbəx var, dəyərli izləyicilər. Mənzilimiz nəzər satdığım ki, tam olaraq əşyalı satılır. Binanın qarşısına baxır pəncərəsi. Eyvandan, mətbəxdən daha doğrusu eyvana çıxışı var, dəyərli izləyicilər. Tam olaraq əşyalı satılır mənzilimiz, dəyərli izləyicilər. Məktəb uşaq bağçasının əhatəsindədir. 199 nömrəli marşrut dayanacağı. Kompleksin düz yanında yerləşir. 24-26 saylı uşaq bağçaları, dəyərli izləyicilərimiz, bura yaxındır. Buradan da eyvana çıxışı var, gördüyünüz kimi, dəyərli izləyicilər. Xırdalan şəhərinin tam mərkəzindədir. 119 nömrəli marşrut dayanacağına yaxındır. Kompleksin yanında bazarlar, rahat market, al market, ov market şəbəkələri fəaliyyət göstərir. Bura isə mənzilimizin yataq otağısıdır, dəyərli izləyicilərimiz, gördüyünüz kimi. Şəxsi yaşayış üçün təmin edilmiş mənzildir. Yalnız mənzilində aboylar zərər görmüşdür. Qiyməti düşmə bir variantdır. Gördüyünüz kimi, bura yataq otağısıdır. Yataq otağından da dəyərli izləyicilərimiz, gördüyünüz kimi, eyvana çıxışı var. Belə bir eyvanı var. Gördüyünüz kimi, belə bir eyvanı var. Otaqlardan və mətbəxtdən eyvana çıxışı var, dəyərli izləyicilərimiz. 6 mərtəbəli binanın 6-cı mərtəbəsidir. Bütün əşyalar satılır. Xırdalan şəhər mərkəz hissəsidir. Bütün yaşayış obyektlərinin əhatəsində yerləşir. Kompleksin özündə 3 ədəd özəl uşaq bağçası fəaliyyət göstərir. Qiymətini dəyərli izləyicilərimiz şərh bölməsinə yazacağım. Real alıcıya endirim olacaq. Kanalımıza abunə olub, bəyən şərhini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Kanalımıza davamlı olaraq izləyin ki, satışa çıxmış yeni mənzil və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Sizlərin satışda hər hansı bir daşınmaz əmlakınız varsa, bizdən əlaqə saxlayıb, satışına vasitə ola bilərik. Bugünkü mənzil təqdimatından bu qədər. Sağ olun.